2024-2027 illərdə COVID-19 pandemiyası aktual olmayacaq. Bu barədə Maliyyə Nazirliyinin hazırladığı 2024-cü ilin dövlət və icmal büdcələrinin ilkin göstəricilərinə dair açıqlama sənədində bildirilib. Sənəddə qeyd edilib ki, 2022-2025-ci və 2023-2026-cı illər üzrə hazırlanmış büdcə çərçivəsi sənədlərində büdcə siyasətinin formalaşdırılmasına təsir edən bir sıra çağırışlar əks olunub. COVID-19 pandemiyası və ərzaq böhranı istisna olmaqla sözü gedən çağırışlar növbəti 2024-2027-ci illərə əhatə edən orta müddətli dövrdə də öz aktuallığını qoruyacaq. Amma 2024-2027-ci illər üzrə büdcə siyasətinin formalaşdırılmasına təsir edən COVID-19 pandemiyası bu çağırışlar sırasında olmayacaq.